Hesablama Palatası Elm və Təhsil Nazirliyində ciddi nöqsanlar aşkar edib. 2023-cü il üçün iş planı əsasında Nazirlik, eləcə də qurumun təsərrüfat hesablı əsaslı tikinti və təchizat idarəsinin 2021-22-ci illərdə həyata keçirilmiş dövlət satın almalarının hüquqi aktlara uyğunluğu vəziyyətinin qiymətləndirilməsi üzrə auditini aparıb, nöqsanlar aşkar edib. Bu barədə RTV-yə palatada məlumat verilib. Məlumata görə auditin əhatə etdiyi dövrdə 666,3 milyon manat dəyərində 494 müqavilə bağlanılıb. Həmin müqavilələr üzrə icra məbləği 526 milyon manat təşkil edib. Satın alma müqavilələr əsasında 461,1 milyon manat dəyərində mal, iş və xidmətlər alınıb. Hər iki qurumda keçirilmiş satın almaların əsas hissəsi funksional fəaliyyətlə bağlı funksiyaların yerinə yetirilməsi məqsədini daşıyıb. Auditlə ümumilikdə 411 müqavilə çərçivəsində 468,8 milyon manat əhatə edib. Bir sıra hallarda satın alma metodlarının tətbiq edilməməsi, bağlanmış müqavilə şərtlərinin dəyişdirilməsi, həmçinin əsas şərtlər toplusunun iddiaçıların iştirakını məhdudlaşdıran şərtlərlə tərtib olunması, bu satın almalarda rəqabətli iştirak payının tam təmin edilməsi imkanlarını da məhdudlaşdırıb. Audit prosesində ehtiyacların mövcud resursların real dəyərləndirilməsi aparılmadan qiymətləndirildiyi müəyyən olunub. Bu da dövlət vəsaitlərinin əlavə istifadəsinə, digər tərəfdən isə 2 milyon manatdan çox dəyərə malik aktivlərin ildən ilə istifadəsi saxlanılmasına şərait yaradıb. Yemək təchizatı ilə bağlı menyuların dəyişdirilməsinə yol verildiyi, əvvəlki auditdən fərqli olaraq yeməklərin kalori tutumunun saxlanılması fonunda dəyişdirilmə zamanı daha baha menyulara üstünlük verildiyi müəyyən olunub. Bu da nəticədə icra prosesində bir şagirdə düşən yemək xərcinin artırılmasına və dövlət vəsaitinə əlavə tələbatın yaranmasına səbəb olub.